Salam aleykum can. Demək qış sezonunda qəşəng bir yağış yağır. Bədəninə vurmaq lazımdır. Gürcü xəngəli, mantı, gürzə, xəmir yeməkləri, plus təbii ki, toyuq falan zat da nə gedir? Onun soyutması. Amma parda pişən soyutma yeməklər və xəmir yeməyi vəbşə möhtəşəm olur. Bilənlər bunu bilir, ağız dadını bilənlər bilir, bilməyənlər üçün göstərirəm. Demək nədir bu? Mantı qazanı Natura brendinin. Bax, bax, belə içinə altı su doldurursan, burada litrajı göstərir, bax burada bax. 10 litr, 7.5, 2. İstədiyin qədər merkanı eləyə bilərsən. O baxır pişirdiyin parda yeməyə qədər. Burada su isti olur, par buraxır, görsə bunların altı deşik-deşik idi bunların. Və mərtəbə-mərtəbə qəşəng gürzə, xəmir yeməkləri, ət yeməkləri falan parda dietik bişirə bilərsən. Qiymət də super qiymətdir. 190 manatdan düşüb cəmi cümi hazır kampaniyada ilk son kampaniya bizə başlayıb 149 manata. Application yüklüyürsən telefon var, Ever application-ı App Store, Play Store-da və bunu 190 deyil, cəmi cümi hop, təmiz nerjdə paslanmayan aparsan 149 manat. Gəl götür, apar. Apar canım.